kargo şirketlerle bağlı maraqlı bir sürecimiz var. Bir şikayet esasından yola çıkmışıq. Deyin gelsin. Bir şikayet esasından yola çıkmışıq. Deməli bir vətəndaşımız sifariş edib. Ona deyirlər ki, kodu səhv yazdığına görə məhsulun başqa şəxsə gedib. Mənə də gəlibim. Aparıb qaytarmışam ki, mənim deyil bu. Ay sağ ol. Bu şəxs də deyir ki, bu yəni mallı itmiş şəxs deyir ki, mən məhsulumu qaytarıb. Bu mən necə neçə aylardır bu kodu yazıram. Necə oldu ki, əvvəl səhv gəlmirdi, indi səhv gəlir. Şirkət deyir belə, bu deyir belə. Faktiki olaraq da bir anlaşılmazlıq var. Kargo şirkətlərinin də sayı artıb, çox ümumiyyətlə. Hansına güvənmək lazımdır? Maraqlı bir sujetimiz var. İzləyək. Mətanət Kəlbəliyeva xaricdə məhsul sifariş edib. Ödənişini etsə də, məhsul özünə yox, başqa bir müştəriyə verib. O iddia edir ki, sentyabrdan bu yana sifarişini ala bilmir. Bağlamanın üzərində mənim adım və başqa bir müştərinin kodu olduğuna görə bağlama o müştəriyə çatdırılıb. Mən məhsulumu istəyirəm və bu aydınlaşdırılsın, araşdırılsın. Mən örgəndim, mən tək deyiləm. Sadəcə hansısa səbəblərdən insanlar müraciət etmirlər. Tanıdığım insanlar var ki, onların da başına buna bənzər işlər gəlir. Şikayət etdiyi kargo şirkəti ona müştəri kodunu səhv yazdığı üçün belə bir anlaşmazlıq yarandığını bildirib. Xanım, siz o qədər bağlamalar vurursunuz ki, sizin o qədər kodlara işləyirsiniz ki, siz kodları səhv salırsınız. Halbuki mən atılan bir şərdi, mənim bir kodum var və axır zamanlarda bir üçüncü və ya dördüncü səhv eləmirəmsə sifarişimdir. Heç bir şey səhv verməmişim. Ona görə ki, hər dəfə dəftərə baxıram, yazdıqlarıma baxıram, həmin ünvanı təkrar-təkrar yazıram. Məsələ ilə bağlı Kango adlı kargo şirkəti ilə əlaqə saxladıq. Mətanət Kəlbəliyevanın qeyd etdiyi bağlama depomuza daxil olduğunda, onun üzərindəki müştəri kodu sırf Mətanət Kəlbəliyevaya deyil, digər bağlamanı təhvil alan şəxsə aid olmuşdur və bu səbəbdən də məhsul həmin şəxsin hesabına işlənmişdir. Sifarişləri alan şəxs məhsulların çox az bir qismini Mətanət xanıma qaytarsa da, dəymiş ziyan hələ də qalmaqdadır. Çox salih şirkətlər var. Onların bir çoxu fəaliyyətində qeyri-peşəkarlar. Bunlar məhsulları qarışdırırlar. Yəni üstündəki etiketləri qarışdırırlar. Bu məhsul başqasından da gedir, o birisi başqasından da gedir. Orada verilən məlumatları doğru yazmalılar. Əgər doğru yazdıqlarına əmindirlərsə və bağlama səhv vətəndaşa gedibsə, bu halda təkrar o vasitəsilə eləyən şirkət haqqında yəni də eyni qayda hüquqi proses başlatmalıdır. Bu, hər hansı bir alternativ yolu yoxdur. Hüquqşünas deyir ki, zərər çəkən kargo şirkətinə müraciət edibsə, məsələ mütləq yoluna qoyulmalıdır. Baxmayaraq ki, ödəniş etmişəm, həmin ödənişə əsasən, yəni ötəliklər icra edilməyib, xahiş edirəm sizdən bunu aradan qaldırasınız və məsələnin həllinin tapılması üçün mənim bir tədbirlər görəsiniz. Onlar təbii ki, tədbirlər görməlidirlər, görmədiyi tədbirdə. Təbii ki, o mənim bir kargo şirkəti Azərbaycan Respublikasının ərazisində yerləşdiyi üçün artıq məhkəmə müraciət edərək məhkəmə qaydasında mübahisə həll olunur ki, bəs burada maddi mənəvi ziyan var. Ona görə də xaricdə məhsul sifariş edərkən bir çox nüanslara diqqət edilməlidir. Mən insanlar tövsiyə edirəm markanın öz mağazalarından alış-veriş eləsinlər. Bu birinci məsələdir, rəsmi saytlarından. İkinci, güvənilir kargo şirkətlərindən və vasitəsiz şirkətlərlə əməkdaşlıq eləsinlər. Baxsınlar kim gətirir, necə gətirir. O saytı Google review-lara baxsınlar, o kargo şirkətinin Facebook rəylərinə baxsınlar, araşdırsınlar da qısaca. Görünür, bu məsələdə ciddi nəzarət mexanizminin olmasına ehtiyac var. Kargo şirkətlərinin şirkətlərindən yararlanan biri kimi həqiqətən çox bəzən məsuliyyətsizlik eləyirlər. Ünvan dəyişirlər, bununla bağlı dəyişiklikdən xəbərin olmur ya da özün ünvanı dəyişirsən, hansısa əvvəl aldığın yerdən almırsan, başqa yerdən götürməli olursan, bu anlarda anlaşılmazlıq yaşanır. Bu yaxınlarda elə mənim özümün də başına gəlib, yəni əməlli başlı biraz qiymətli məhsul vurmuşdum və nə qədər, ay Allah, ürəyim üzüldü. Artıq deyirlər ki, heç olmasa da axtarma da, onsuz da öz əsəblərini daxır. Deyirəm, ah, 1 manat deyil, 3 manat deyil, necə mən onu görməzdən gəlim? 1 milyon dəfə yazandan sonra axır ki, tapıldı o məhsul. Amma belə bütün əsəblərim də xarab oldu da. Olur belə, adam burnundan gətirirlər. Yəni o həvəsim öldü o məhsul. Əlbəttə. Ona görə də belə bəzi məqamlara diqqət etmək lazımdır. Həm özümüz, həm də onlar.